Allah'ın salamı olsun hər bir kəsə. Demək, bu cücələrdə yaşadığım digər bir problem olsa, bir-birlərinin tükün çəkməyi, bir-birlərinin yeməkləri oldu. Yəni, deşirdilər bir-birlərini, öldürürdü. Yəni, videoda da görürsünüz, qan içərisindədirlər. Demək, bunda olmağın səbəbi olur ki, yerləri dar olur. Məndə, yəni, yerləri dar idi, ona görə bir-birlərini o günə qoydular. Yəni, nəticə olaraq ölmələrinin səbəbi oldu. Bir hissəsi qaldı. Demək, bundan qurtulmağın çarəsi isə birinci növbədə yerlərini genişləndirmək mütləq şəkildə. Daha sonra isə bunların suyuna limon duzu qatmaq. Sularına limon duzu qatıb versəz düzəlir. Yəni 2 gün, 3 gün verirsiz, bəs eləyir. Əgər yeriniz dardırsa, hələ ki bir problem yaşanmayıbsa, yəni bir gün üçün dartmalarsa belə, ən azından ayda bir dəfə verin, yeriniz əgər dardırsa. Yəni normal geniş yerdirsə ehtiyac yoxdur, amma yer dardırsa, mütləq ayda bir dəfə də olsa verin, limon duzu verin ki, bu problemlə qarşılaşmayasınız.